Əgər təcvid elminlə əlaqədar, Quran-ı Kərimlə əlaqədar hər hansı suallar varsa yazın, inşallah varsa cavablandıraq. Sual gəldi ki, dəl, vəl incə hərflərdir. Bəli, dəl, vəl incə hərflərdir. Və biz dedik ki, dəl hərfi dilin ucunu yuxarı kəsici dişlərin kökünə vurmaqla, hava axını dayandırmaqla incə bir şəkildə bizim Azərbaycan dilində d səsinin, d hərfinin, d səsinin incə bir formasıdır. Də, di, du deyə tələffüz olunur. Dəl hərfi də incə hərflərdəndir. Əuzu, əuzu deyə tələffüz olunur və yenə də dilimizin ucunu aşağı və yuxarı kəsici dişlərin arasından çıxartmaqla incə bir şəkildə və Azərbaycan dilində olan z səsinin pərtək bir forması kimi tələffüz olunur və tələffüzü bu cürdür və, vi, zu deyə tələffüz olunur. İkinci sual, boğaz həsi hansı hələrə aiddir? Biz dedik ki, ərəb dilində iki dənə boğaz hərfi, boğaz həsi var və indi keçdiyimiz hə boğazın ortasından çıxır və sıxılması nəticəsində çıxır. Çünki biz gələn dərslərdə Allah nəsib etsin, ikinci həni keçəcəyik və bu hədə Azərbaycan dilində olan hə, yəni ikinci həmiz, Azərbaycan dilində olan hənin oxşarıdır. Amma bu indi keçdiyimiz hə, hə deyə tələffüz olunur və boğaz sıxılır. Hə, hə, əh, hə, ih, hə, uh, hə deyə tələffüz olunur. Sual gəlir ki, Samir qardaşdan, Quran-ı Kərimi ürəyində, yəni səssiz oxuyarkən təcvidsiz oxumaq olarmı? Yəni çalış istər ürəyində oxu və istərsə də açıq bir şəkildə oxu. Çalış təcvid elmini öyrən və təcvidə əsasən oxu. Və təcvid elmini öyrən və təcvidlə oxu. Amma o ki, qaldı tərtillə və ya tez bir surətdə, məsələn, tutaq ki, əzbər oxuduqda sən artıq bəzi təcvid əhkamlarına, məsələn, mədlərə, o uzatmalara əməl edə bilmirsən və oxuduqda, məsələn, deyirsən, Əlhamdülillahi Rabbil Aləmin, Ar-Rahman, Ar-Rahim, Məliki, Ümmiddin, İyyəkə nə'budu və İyyəkə nəstəin. Burada təcvidi pozmursan, yalnız surəti artırsan. Bu cür oxumaq eyb eləməz, problem yoxdur. Təmərbuta 28 hərfə daxildir. Təmərbuta daxil deyil. Təmərbuta yalnız tənin yazılış formasıdır ki, bəzi hallarda ərəb dilində təmərbuta yazılır və təmərbuta deyilən bir hərf yoxdur. Təmərbuta tənin bağlı formasıdır. Təmərbuta yəni rabitə olunmuş, bağlanmış və onun halına baxsanız, şəklinə baxsanız, baxar şişi bir dairə formasındadır, bağlanıb. Və buna ərəblər təmərbuta deyilir. Və bu da ərəblərdə müəyyən bir kəlmələrin sonunda gələn bir hərfdir. Oxumaq sürətini artırmaq üçün təcvidsiz oxumaq olar Quranı. Sürəti artırmaq olar. Mən də indi bu səhəm sürətlə oxuyayım, amma təcvid qaydalarını pozmayayım. İnnellezina kafaru sawa'un aleyhim a'anzartahum am lam tunzirhum la yu'minun. Bu demək deyil ki, biz burada təcvid qayda qanunlarını pozuq. Xeyr. Bu deməli burada bütün hərflərin məxrəclərini verdiyi ödədi. Yalnız bəzi uzatmaları qısaltdıq və bu da caizdir əzbər olduğu üçün. Problem yoxdur. Və bu olar. Hərif-hərif oxumağa icazə var Quranı? Əlbəttə ki, var. Və hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm hərif-hərif oxuyan insana iki əcir deyə var belə söyləyib. Hədisdə buyurur ki, keçən dəfə dedim, söylədim ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki, Quranı surətlə gözəl bir formada oxuyan mələklərin səviyyəsindədir. Mələklərlə bir səviyyədə tutulur. Və Quranı aram-aram, hərif-hərif, yavaş-yavaş əziyyət olaraq, belə deyək də, yəni insan əziyyət çəkir, bilmir bu tədir, yoxsa bədir. Bu formada oxuyan insan üçün isə, müsəlman üçün isə bir savab yox, iki savab var. Və bu da bu əməlin nə qədər fəzilətli olmağını göstərir bu hədis. Muhsin qardaşımın sual verir ki, mədləri uzatmayanda sözün mənası dəyişirmi? Yox, sözün mənası dəyişmir qardaşım, ancaq Allah subhanətə alə bizə Qurani kərimi varat dilil Qur'an ətərtilə Quranı tərtil üzərində aram-aram oxu deyə öyrətmişdir və bizə alimlər, elm əhli, belə deyək də, Quran-ı Kərimin təcvid əhkamlarını qoyub getmişlər və bu da Peyğəmbər sallallahu aleyhi və səlləmin mən ləm yətəqənnə bil Quran fələysə minnə Quranı təcvidlə oxumayan bizdən deyil hədisinə uyğun olur ki, biz də Quran-ı Kərimi bacardığımız qədər təcvidlə oxumalıyıq və biz də
bu otağa yığışmağımızın da səbəbi məhz təcvid əhkamlarını öyrənib, sonra həmin əhkamları bütün Qurani Kərim başdan ayağa Allah Subhanahu taala nəsib verərsə, ömür verərsə, həyat verərsə, imkan verərsə, vaxt verərsə, niyyətimiz bütün Qurani Kərimi Fatiha surəsindən Nəs surəsinə qədər təcvid əhkamları ilə izah etməkdir. İnşallah Allah Subhanahu taala bu niyyətimizi Allah yanında qəbul edənlərdən etsin və bizi bu əməldə kömək eləsin ki, bu əməli axıra kimi başa vuraq inşallah. Sualları saytdə yerləşdirmək olar, problem yoxdur. Biz inşallah deyər indi məsul olan şəxslərə deyər ki, sual cavabları da saytda, amma dərsdən əlavə olsa daha gözəl olar. İstəyərlərsə dərsdən sonra eləsinlər, baxsınlar necə məsləhətdir. O formada da eləyə bilərsiniz. Bizim dərslər inşallah mən səhv etmirəmsə ixlasla.com-da və bəzi saytlarda da yəni var. İnşallah biz o, bu dərslə qutarandan sonra onlara veririk. Montaj olunduqdan sonra dərsləri tam bir şəkildə dinləyə bilərsiniz. T hərfindən sonra ayn hərfi gəlirsə T hərfi də ta kimi oxunur. Çünki burada bir müəllimi belə deyir oxu. Yəni Almaniyada məsələn H hərfindən sonra da ayın gəlsə H kimi oxuyadı. Yox, yox, xeyr, xeyr. Bu cür bu formada bilmirəm. Bu cür forma yoxdur. Hər bir hərfin öz məxrəci var. Heç bir hərfin qalınlığı və incəliyi özündən gələn hərfə təsir eləmir. Məsələn, əl-batil sözü var. Əksəriyyət bunu əl-batil deyə oxuyur və bu oxunuş düzgün deyil. Əsl düzgün oxunuş əl-batil. Əl-batil. B hərfi incədir. Ta hərfi isə qalındır. Və bu ta'nın qalınlığı özündən əvvəl gələn bəyə heç bir formada təsir edə bilməz və bu qayda Allah-u Aləm düzgün deyil. Əhməd Ələcminin oxunuşuna qulaq asıb da onun kimi oxumağa çalışmaq olar. Qulaq asın, heç bir problem yoxdur. Bizim gözəl qiraatçilərimiz var və ancaq ən məsləhətlisi, ən məsləhətli olanı və Quran əhlinin şahid olduğu bir İnsan var ki, bunun da adı Husaridir. Şeyx Husari misillidir və bu insanın Quran oxunuşu mükəmməldir. Təcvid əhkamları mükəmməldir. Və onunla oxusanız, ona qulaq assanız çox gözəl olar və Hüzeyfə bu da məsələn çox gözəl formada oxuyur. Başqa belə deyə də oxunuşlara qulaq asa bilərsiniz, amma təcvid əhkamlarını düzgün bir formada öyrənmək, qulaq asmaq istəyirsinizsə, məsləhət gördüyüm imam Şeyx Husaridir. Ona qulaq assanız daha xeyirli olar. Allah sizdən razı olsun. Allah subhanətə bizim bu elmimizi bərəkətli və xeyirli etsin. Və inşallah sabah Allahın izni ilə bəli, Şeyx Husari. Şeyx Husari. Allahın izni ilə sabah inşallah dərsimiz davam edər. Qaldığımız məxrəclərdən davam edərik. Və inşallah biz bu saytın müdiriyyəti ilə danışdıq və belə bir fikirlərimiz var ki, gələcəkdə mikrofonu bizim daimi tələbələrə verək. Yəni, bir gün buradadır, bir dərs buradadır, bir dərs oradadır, bugün vaxtım var, girin, bugün vaxtım yoxdur, girməyim, tələbələr yox. Daimi bizim dərsdə iştirak edən tələbələrə mən şəxsən mikrofonu verib və onların Quran oxumasını dinləyəcəm. Və keçdiyimiz mövzular haqqında sual-cavablar olacaq. Yəni, inşallah biz, belə deyək də, təcvid elmini öyrənək, sonra Quran kəlmə çabanda elə bilməyin ki, mən oxuyacam, siz qulaq açın, elə şey olmaz. Siz oxuyacaqsınız. Biz də düzəliş verəcəyik. Və ya kimsə sizdən oxuyacaq, istədiyimiz insanı seçib, o isə onun səhvlərini inşallah düzəldəcək. Yəni, bu böyük bir yəni, proyektdir. Heç də düşünməyin ki, biz oxuyacaq, siz də orada qalacaqsınız və dinləyəcəksiniz. Xeyr, istədiyin vaxtı filan kəs, mikrofonu götür oxu. Və filan kəs, sən onun səhvlərini de. Və ortada inşallah hakim biz olarıq, icazə versəniz. Və kimin düz və kimin səhv oxumasını inşallah sizə izah edərik. İnşallah, bəli, mən belə bir fikrimiz də var idi. Biz o haqda da bəzi qardaşlarla, yəni bu saytı yaradan qardaşlarla danışdıq. Bacılar üçün də otaq açmaq olar. Bacılar üçün də otaq və ya bacılar üçün dərslər. Məhz orada bacılar gələcək və ya uşaqlar üçün. Bu cür fikirlər, planlar var, amma müəyyən bir vaxt lazımdır ki, bizə bu fikirləri, bu planları həyata keçirək. İnşallah gələcəkdə yəqin ki, Allahın izinə bu cür planlar olar, bu cür fikirlər olar. Çox gözəl fikirdir və bu fikir ağlımızdadır. Unutmayın ki, biz yəni, sizi unuduruq, xeyr. Yəni, inşallah müəyyən bir vaxt lazımdır Allahın izinə. Allah sizdən də razı olsun. İnşallah sabah onun yarısı dərsə gecişmədən çalışın, gecişməyin, özünüzü bu fəzilətdən məhrum eləməyin. Allah hamımızdan razı olsun. Assalamu alaikum və rahmetullahi və barakatuhu.